Yine de həmişəki kimi gözəlsən. Qabaqda sən işlər gözləyirdi. Cazlı kebablar. Heç şərq qızını yerim məlum. Dostu var. Niçin sən darıxma. Sonra deyirlər ki gözə gələcəksən. Alınmadı bu iş. Allah məznazara lənət eləsin. Üstünə bir göz muncuğu qoy da. Deyirdilər toy olacaq. Aygün Ələsgər qızı dünyaya göz açan gündən təxribatlarla məşğuldur. O ilk təxribatını Yurma şəhərində böyük sənətçilər qarşısında törədib. Məşhur Payız 88 təxribat qrupunun üzvüdür. Bu təxribat qrupuna Cazmin ləqəbi ilə tanınan Vaqif Gərayzadə başçılıq edir. Aygün Ələsgər qızı son vaxtlar təxribatlara rejissor ləqəbi ilə məşhur olan Ülüviyə Könül'lə gedir. Aygün Ələsgər qızının hobbisi kişilərdən üç bucaq yapmaqdır. Onun Interpol tərəfindən axtarmasına baxmayaraq dönənə kimi ələ keçirmək qeyri-mümkün idi. Dönən axşam 19:00 radələrində Aygün Ələsgər qızı Respublika sarayında növbəti təxribata hazırlaşarkən əməkdaşlarımız tərəfindən ələ keçirilir. 20 və 21-ci əsrin təxribatçısının aqibətinə tamaşa edin. Pişiklərin dostu, kişilərin qənimi, Aygün Ələsgər qızı. Mən heç bir suala cavab verməyəcəm, nə aclıq elan eləmişəm. Zindana düşməyinizlə əlaqədar olaraq Filip Kirkorov, Alla Pugaçova, İstanbuldan Sibel Can, Tatlı Səs, Fransadan Mire Mathieu, Amerikadan Michael Jackson, İtaliyadan Pavarotti bu aclıq aksiyasına qoşulublar. Amma heç bir xeyri yoxdur. Əgər siz suallara cavab verməsəniz, dostlarınız sizinlə birlikdə zindanda oturacaq. Aygün Ələsgər qızı. Mən başa düşməyəm, dostlarımın bura nə dəxli var? Dəxli olmasa deməzlər. Yaxşı dayı, dostlarımın xətrindən cavab verirəm. Məhəbbətdən həndəsi figurlar qayırmaqla nə demək istəyirsiniz? Mən? Başa düşməyəm siz onu yoldaş rəisələyin deyəcəm. Açılamanızı tələb olunur. Nə demək istəmişəm, demək istəmişəm, nə olsa dəxli var. Sual olunur, bəlkə məhəbbətdən riyazi düsturlar yazasınız. Neyini? Riyazi düsturlar. Misiniz, mən məktəbdə yaxşı oxumamışam, belə çətin gəliz suallar mənə verməyim də, yoldaş komand. Elə isə dostlarınızın asan suallarına cavab verin. Dostlarımı canını da qurban mənə. Bəstəkar kimi müqəddəs bir ada ortaq çıxan Rüfət Mehdiyev. Hayka salam, necəsən? Bax belə. Hamımıza bəllidir ki, oyun uydurmaqda mahirsən. Bəs indi o zindandan aradan çıxmaq üçün bir şey fikirləşirsən ya yox? Yəni başım mənim burada da işləyir. Bircət imicimi dəyişə bilmirəm burada. Amma ki, sizin kimi dostların canı sağ olsun. Sənə bir dənə də sualım var Agün. Elə bir üç bucaq yaratdın ki, bir mut üç bucağı onun yanında qələt edir. Eşmişəm, indi bir dənə dörd bucağı yaratmaq istəyirsən. Bir sən nətərdə, Allah qoysa burdan çıxın. İnşallah. Görərsin də dörd bucaq yaradacam mən. Sir deyilsə, bu dörd bucağa kimlər daxil olacaq? Mən də varam orada. Rufiq, sən narahat olma, sənin üçün də bir şey taparaq oradan. Burada mən oturub baş sındırıram, Ürəyim yanar, qəlbim odunlar desə də, amma hələlik kömək üçün yanğın söndürənlərə müraciət etməyən Abbas Əhməd. Vay, salam Aygün. İndi yadıma salıram orada necə biz oxuyurduq, necə biz orada oynayırdıq. Sonra cazlı kebablar var idi, hər şey var idi. Amma eşitdim sən, indi buradasan. Fikirləşdim ki, niyə buradasan sən? Fikirləşdim,
Orada bir caz mahnı okuduk biz. Bibap bududu bududu bibap. Yadındadır. Bəşim onları da şpiyonluq eləyiblər. Sənə gətirmişəm alma. Alma gətirmişəm, bilirəm ki, sən ancaq alma yiyirsən. Alma gətirmişəm sənə. Yaxşı alma da. Almanı elə yiyirsən ki, iştahım düşürək. Ay, çıxlar. Aygün, sən darıxma. Konsert lazımdırsa, konsert verərim. Gəlir orada konsert verərim. Nə yaxşı? Bomba kimi, kəndinə iyi bax. Türəm səni, sağ ol. Mənim dostlarım biraz fikir çəkirlər ki, narahatlar mənim. Amma mənimlə narahat olmaq lazım deyil. Əslində qalsa bu da lazımdır. Aygünə Rəskər qızım, siz zindanla reklamın səhv salmışsınız. Bilirsiniz necədir, mən heç nəyə səhv salmıram, elə mənim üçün burada da xoşdur. Abbas Əhmətdə günah yoxdur. O, o qədər qaya vokal ansamblında almanı attım xarala oxuyub ki, o bugün də almanı xarala yox, mədəsini atır. Davam edin. Nəyə davam edin? Naz, Pəri, Dost, Əli kimi adları özündə cəmləşdirən ecazkar bir xanım. Salam. Necəsən, Aygün? Bilirəm, orada yaxşı olmayacaq vəziyyətim. Bilirsən mi? Mən bilirdim ki, o gün keçirdiyin o təmtərağlı ad günündən sonra gözə gələcəksən. Neçə dəfələrlə sənə dedim ki, üstünə bir göz muncuğu qoy da. Nəyə göz muncuğu? Sənin xarici görüşündən, xarici gözəlliyindən, daxili gözəlliyin mənim çox xoşuma gəlir. Səndə qızıl kimi bir ürək var. Əlbəttə ki, bugün bura düşmüsənsə, Allahın köməkliyi ilə tez bir müddətdə, yaxın bir müddətdə çıxacaqsan orada. Mən sənə bir sualım var. Bax, buradan çıxandan sonra zindanda olan insanlar üçün konsert verərsəm mi? Mən istəyirəm elə buradan da öz arzumu çatdırım ki, zindanda konsert vermək mənim arzumdur. Yəni, mən istəyərdim elə bir iş görən, subab işdir, mən belə fikirləşirəm. Borcum olduğuna görə yox, mən belə fikirləşirəm, borcum olduğuma görə yox, sadəcə istəyirəm orada olan insanlara, orada olan qadınlar, kişilər qarşısında mən konsert verim və bu konserti kim təşkil eləyə bilsə, ona mən minnətdar olaram. Aygün Ələşkər qızım, Nasfəri dostları əvəndi mənə belə başa düşdü ki, sizə göz muncuğu ilə yanaşı, hələ bir burada üzəri də yandırmalıyıq. Borcunuz da yoldaş rəyiz. Yoldaş yox, cənab. Cənab, yoldaş nə fərqi var deyə? Fərqi çoxdur. Nədədir fərqi məsələn? Davam edin. Qarpızı banana, Sabirabadı Parisə dəyişmək arzusu yaşayıb yaradan Azər Mirzəyev. Aa, gün. Nə gündür sən, Azər. Yox, sənin üçün o qədər də çətin olmaz. Mən də xoq düşmüşəm ora, başıma gəlib. Ona görə bilirəm ki, yeməyin yox, içməyin yox. Sənə bax, adicə su gətirmişəm, bir də qara çörək. Yeyərsən, dietadasan da. Çox sağ ol gətirdiyin suya, çörəyə görə, amma mən acdığım öyrənmişəm. Azər Mirzəyev, güya sizin çox istəyir, hə? Güya yox, hələ hamısı mənə çox istəyir, elə başda Azər Mirzəyev olmaq. Hiss olunur onun gətirdiyi əz bu qədən. Qaynanmış su, quru çörək, kabab, tabaka, ləvən getirə bilməzdir. Heç olmaz sabər var qarpız getirə bilməzdir. Qoyursunuz ki, o qarpız, kabab gəlib çıxsın bura? O getirərdi, sonra biz baxardık, olar olmaz. Olar olmaz deyəndə elə onu siz yaxşı baxırsınız elə sizin onun dadına. Aygün, burada heç kim yoxdur, heç kim bizi eşitmir. Mən bura düşmüşəm, bilirsən. Özümün başıma gəlib. Ona görə sənə bir sirr açım. Pul var. Var. Pul var. Var, var. Onda çıxarsan. Это главарь польской разведки. Это очень опасный человек. Очень задумчивый. Всегда скрывает свои планы. И вообще, я думаю, что это несерьезно. Это несерьезно. Aygün, heyf, dəmir barmaqlığın arxasındasın.
Axı, səni həmişə görəndə bağrıma baxıb öpürəm. Aygün, öpürəm dedim, yadıma düşdü. Sən o gözəlliyinlə biz kişiləri dəli divan eləmişsən. Nujeli bu zindanın rəisinə təsir eləyə bilmirsən, hə? Narahat olma, az qalıb vaxtıma. O qədər orada nəmdə danışırlar, danışsınlar. Yəni, nə istəyirlə eləsinlər. Özün görürsən ki, paltarım da tərtəmiz. Priçoska hörüyünə bax, zəmi verib açıb. Pul dərsi tamaşasından sonra pula nefrət edən Gülşən Qurbanova. Foy, foy, Aygün. Səni bu günüvü görməyədim. Nə üçün, nə oldu, pisən mi? Zindanda da olsa gözərsən. Aygün, mənim sənə bir sualım var. Yadındadır, Aygün, biz sənlə bir, iki il bundan qabaq bir filmə çəkilməliydik, Türk filminə. Yadındadır. Alınmadı bu iş, Allah məzmazara lənət eləsin. Amma indi mən eşitmişəm ki, səni çox gözəl bir rus kino rejissoru Qvaruxin filmə dəvət edib. Mən bu işin içində deyiləm və ona görə sənə bu sualı verirəm ki, bu mənə çox maraqlıdır. Bu düzdür, yoxsa yox. Qvaruxinin çəkdiyi filmin ssenarisində mən elə türmədə, yəni türmə bir kadro var orada, yəni səhnəsi var. Biz özümüz elə bunu elə düzüb qoşmuşuq ki, mən biraz, necə deyərlər, buranın abu havasını, yəni keçirdim də bu anları, bu anları yaşayım ki, mən, yəni rol məndə o qədər təbii alınsın. Biz özümüz elə düzüb qoşmuşuq, elə Qvaruxinlə birlikdə. Belə geçsə, görürəm, rejissorunuz Ülvi Körü gəlib sizinlə burada klip çəkəcək. Bəs nə? Bəs, Əhməd müəllim də elə sunar yazacaqdır. Onu tanımıram. Əgər siz tanımasaz yaxşıdır. Onu sizin kimi adamlar ilə adamları tanımadır. Aygün Ələsər qızım, yanından çıxarmı ki, bura zindandır. Zindandır. Zindana layiq özünüzü aparın. Bura zindandır. Bəlkə meydandır. Kim üçün meydandır, kim üçün zindandır? Mənim üçün meydandır, mən də meydanda meydan suluyuram. Görək nə olacaq axırı bu meydan? Gələk də. Probu olmayan qızıl şiləyir. Fahir. Sən bura necə düşünsən? Heç şərq qızını zindana salamlar. Gənc yaşında mən türməyə düşəndə dostlarımsa mənə baxıb güləndə sevgilimsə mənə get get deyəndə ay anacan, dərddən ağrayır ürəyim ay anam. Necə baxılır sənə burada? Bu mahnı belə deyə, amma dərddən zaddan ürəyim ağrımır. Allah'a şükür sevgilim də mənə get get demir. Dostlarım da mənə görsün də necə sadiqdirlər. Bəlkə bir kömək lazımdır. Sən de, ben hazır. Aparın onu! Yaxşı, gəl fərz eləyə ki, mən səni buradan çıxartdım. Axı, mən də istəmirəm ki, xanım. Elə baxdım, tamam olmayın. Bizim öz planımız var axı. Birdən alındı da. Hara getmək istərdim? Qaçıb turlanacağım sevgilimin qucağına. Deməklə ki, Fahiqin arzusu idi, çin oldu. Fahiq, sən narahat olma. Mən buradan çıxardım olacaq. Qulaq as, burada şu çox zəd yoxdur. Qulaq asmı var ki sənə? Zindan rəisini görmüşəm. Elə də heç kim bilməsin, telefon gətir dedi. Lazım olsa zəng eləyərsin, elə buralarda. Nə vaxt olursa olsun. Darıxma, çıxar darıq. Gələ. Ay Allah, mən dedim ki, bunlar burada, nə bilim, Jucok, Aygün Ələsgər qızı, nə bilim nə, belə türmə olar. 20-ci əsrin gənc, 21-ci əsrin ən qocaman bəstəkarı Cavanşir Quliyev. Salam Aygün, necəsən? Deyirlər ki, sən bu yaxınlarda böyük bir teatr tamaşasında samballı bir obraz üzərində işləyirsən və tamaşanın premierası olacaq. Sonra deyirlər ki, sən
özün rejissor kimi bir tiyatro tamaşası koymak fikrindesin. Sonra yine deyirler ki, Azerbaycan'la demek Hollywood'un birgə çekilişlere hazırlaştığı bir filmde sen hem rejissor kimi hem de baş kahramanın ifaçısı olacaksan. Sen ne deyirsin? Ben derim ki Cahişmen, ben bayağıları dedim ki bu bir yumurdu bura mənim düşməyim. Bu bir səhnədir. Mən bu səhnəni yaşamalıyam. Bu bir həyatı. Yəni yaşamalıyam ki o filmdə çəkilmək üçün. Yəni nə qədər o qədər təbii olmalıdır da yəni. Aygün əsgər qızı. Siz burdan heç vaxt çıxmayacaqsınız. Nə danışırsınız? İnanın mənə. Bir neçə əsirdən sonra bura daxil olanlar divarda sizin adınızı oxuyacaqlar. Ve zindanın küncünde sürsümeye rast gelende belki de korkacaklar. Devam edin. Feroz Bey, siz beni burada güllettirmeyi istiyorsunuz. Yoksa beni pajizminiz zat verirler. Bu ne? Bəli, eşidirəm. Zmatit tak, slosamin abdimatından. Cənab reis, akşamız bey. Stop servis, stop minut. Necə? Servis, dve minuta ya tam ne bylo. Ağzı tutmadı ya. Stop servis, dve minuta ne vzpominali, što ona когда-нибудь tam byla. Oldu. Demek başladı 3. Mirovaya vayna. Oldu. Cənab reis. Prikaz sverxu. Başladı. Aygün Ələsiyyə qızı. Bəli. Azadsız. Ya bilisi varavala nimala. A v Batumin zalajili qadı. Da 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 da